Qərbi Hun İmperiyası. Hunlar hələ qədim dövrlərdən Azərbaycan ərazisi də daxil olmaqla Ön Asiyadan Sakit Okyan sahillərinə qədər uzanan böyük bir ərazidə məskunlaşmışdılar. Hunların adlarını təkcə Çin mənbələrinə deyil, eyni zamanda miladdan əvvəl 4-cü əsrdən başlayaraq Şiz yazılarında, o dövrdən bəhs edən Gürcü mənbələrində və Antik dövr xəritələrində rast gəlinir. 5-ci əsrdə yaşamış Bizans diplomatı və tarixçisi Hunlar haqqında bunları deyir. Midiya Hun torpaqlarından uzaq deyildi. Hunlar qədim dövrlərdən Midiyanın Romalıların bilmədikləri giriş yollarına bələd idilər. İskit hökmdarı nəslə mənsub olan, sonralar Roma sarayınlarında danışıqlarda iştirak etmiş iki Hun sərkərdəsi Vasiyx və Kursix Qaradəniz sahillərindən keçib Midiyaya girdilər. Onlar düşmənlər tərəfindən təqib edildiklərindən yaxınlığındakı dənizin içərisindən alov çıxan qayıqların yanından keçib şimala doğru gedərək yenidən Hunlarla birləşdilər. Eramızın ilk əsrlərində Mərkəzi Asiyada yaşayan Hunlar üzərində Çin təsiri artmağa başladı. Çin əsarətinə düşmək istəməyən Hunlar müxtəlif istiqamətlərdə köç etməyə başladılar. Qərbə doğru hərəkət edən Hunlar Qərb Hunları, Cənub Qərbə doğru hərəkət edən Hunlar isə Ağ Hunlar adlanmağa başladı. Qərb Hunlarının ilk başçısı hesab edilən Tanrı xanın dövründə 2-3-cü əsrlərdə Hun Barsil tayfaları Azərbaycanın şimalında möhkəmləndilər. Daha sonra Hunlar Anadoluya yürüş etdilər. 374-cü ildə Hun tayfa birliyinin başçısı seçilən Balamirin dövründə isə 4-cü əsrin 70-ci illərində Don və İdil çayları arasında alanlara məxsus ərazilər tutuldu. Hunlar Don çayını keçib Azov dənizinin ətrafını, Terek və Kubanı ələ keçirdilər. Qırımda Oskot kralını məğlub edərək Qərbi Hun dövlətinin əsasını qoydular. Şimali Qafqazı və Qaradənizin şimal sahillərini ələ keçirən Hunlar Dunay çayı istiqamətində hərəkətə keçdilər. Qərbə doğru irəliləyən Hunlar indiki Macaristan ərazisində məskunlaşdılar. Beləliklə, Cənub-Şərqi Avropanın İdil çayından Dunay çayına qədər ərazisi Hunların nəzarətinə keçdi. Attila 434-cü ildə hakimiyyətə Attila və Bleda qardaşları gəldi. 445-ci ildən Bleda könüllü şəkildə hakimiyyəti qardaşı Attila'ya ötürdü. Attila 434-cü ildə Bizansla müqavilə imzaladı. Müqavilənin şərtlərinə görə ticarət əlaqələri tənzimlənirdi, Bizans illik xərəz ödəməyi öz öhdəsinə götürürdü. Bu müqavilə nəticəsində Attila qərbdə də öz mövqeyini möhkəmləndirmiş oldu. Lakin Bizans bu müqavilənin şərtlərini pozaraq, Hunların tərkibi altında yaşayan xalqlarla əlaqələr yaradaraq, onları Hunlara qarşı qaldırmağa çalışırdı. Bütün bunlar Attilanı 447-ci ildə yenidən Bizans üzərinə hücum etməyə vadar etdi. Bizans döyüş baş vermədən danışıqlara başlamağı təklif etdi. Nəticədə Bizans böyük bir məbləğdə xərac verərək bu sülhə razı oldu. Bizansı baz verməyə məcbur edən Attila Qərbi Roma İmperiyası üzərinə yürüşə başladı və Qalliyaya, indiki Fransaya hərbi səfər təşkil etdi. Hunlar Burqundiyanı işğal edib Orlean şəhərinə çatdılar. 451-ci ildə isə Katalan döyüşündə Qərbi Roma ilə Attilanın orduları üz-üzə gəldilər. Roma ordusunda Qotlar, Franklar və Şərqi Avropa xalqlarından muzlu tutulmuş çoxlu döyüşçü iştirak edirdi. Bu döyüşdə hər iki tərəf xeyli itki verdilər. Gecə Roma ordusu geri çəkildi. Attila Roma ordusunda döyüşçülər arasında yayılmış xəstəliyin əsgərlərinə keçməsindən ehtiyat edərək onları təqib etmədi və Roma şəhəri üzərinə yeni səfərə hazırlaşdı. Katalan döyüşündən əvvəl Attila öz döyüşçülərinə belə müraciət edir. Biz döyüşdə Romalıların nə qədər aciz olduqlarını bilirik. Onlar nəinki ilk yara aldıqda, hətta döyüş meydanından qalxan tozu gördükdə də öz cəsarətlərini itirirlər. Onlar qalxanları arasında gizlənməmiş, alanları dəf edərək Vestqotları cinahdan vurun. Qəlbləriniz cəsarətlə dolsun. Onları heç vaxt tərk etməyən qeyrətinizi göstərin. Yaralanlar düşməni məhv etməmiş, büdrəyib, yıxılmasın. Hunların indiyə qədər tayfalar və xalqlar üzərində qazandıqları qələbələr bu mühüm döyüş üçün hazırlıq deyildimi? Azov bataqlarından bu döyüş meydanına bizləri, ulularımız gətirmədimi? Bizi bu meydanda şərəf gözləyir. Buraya toplanmış qoşundakı saysız hesabsız əskərlər Hunların gözlərinə baxmağa belə cəsarət etmirlər. Düşmənin üstünə əlimdə qılınc, birinci mən özüm yeriyəcəyim. Katalan döyüşündə Roma
ordusunun komandanı Aets adlı bir cavan oğlan idi. Aetsi hərbi məharətli sərkərdə və həmsinin atası Alman, anası Romalı idi. Uşaqlığında Aetsi Hunlara əsir düşmüş və Attilanın uşaqlıq dostu olmuşdu. Hər ikisi at çapmaq və ox atmaqda mahir idi. Bu bacarığına görə Attila Aetsinin xətrini çox istəyir və onunla dostluq edirdi. Aetsi əsirlikdən azad edildikdən sonra Roma ordusunun başçısı təyin edildi. Onun Hun dilini yaxşı bilməsi, Hunların döyüş taktikası ilə yaxından tanışlığı və şəxsi bacarığı ilə bu vəzifəyə təyin olunmasında mühüm rol oynadı. Yuxarıda qeyd etdiyimiz kimi Katalon döyüşündən sonra Attila Roma şəhəri üzərində səfərə hazırlaşırdı. 452-ci ildə Attila Romanın şəhər və kəndlərini ələ keçirərək xeyli qənimət əldə etdi. O, Romaya sığınmış qotları Katalon döyüşündə düşmən tərəfində döyüşdüklərinə görə cəzalandırdı. Attila Roma papazının xahişini və İtaliyada yolxucu xəstəliyin geniş yayılmasını nəzərə alıb şəhərə toxunmadı. Beləliklə, Hunlar Qərbi Roma üzərində üstünlük əldə etdilər. Roma səfərindən qayıtdıqdan sonra Sasanilər üzərindən yürüşə hazırlaşan Attila 453-cü ildə müəmmalı şəkildə vəfat etdi. Dünyanı titrətmək üçün doğulan Tanrı qırmancı Attilanın hakimiyyəti illərində dövlətin sərhədləri şərqdə İdil, qərbdə isə Reyn çayına qədər, cənubda Balkan yarımadasından, şimalda Baltik dənizinə qədər geniş bir ərazini əhatə edirdi. Dövlətin süqutu. Attilanın ölümündən sonra hakimiyyətə gəlmiş böyük oğlu, qiyam qaldırmış Alman tayfaları ilə döyüşdə qəhrəmancasına həlak oldu. Bu hadisədən sonra Hunlara Qara dəniz sahilləri, Qafqaz və indiki Macaristan ərazisində məskunlaşdılar. Attilanın kiçik oğlu Caba Macaristanda yeni dövlətin əsasını qoydu. Macarlar Caba haqqında çox sayda əfsanələr yaratmış və onun şərəfinə ölkənin paytaxtı Budapeştdə heykəl qoymuşdular. 470-ci ildə bütün bunlara baxmayaraq Avropa Hun dövləti süquta uğradı. Caba vəfat etdikdən sonra bir daha Caba kimi bir hökmdar hakimiyyətə gələ bilmədi. Bundan istifadə edən düşmənlər Hun xanlığı üzərinə hücum etdilər, savaş meydanında Hunlarla üz-üzə gələn Frank sərkərdələri onları təhdid edərək dedilər. Caba daha yoxdur, indi sizi kim xilas edəcək? Bu anda göydən ulduzların işıqlandırdığı ağ bir yol göründü. Səmadan inən Caba öz ordusu ilə yerə inərək Frank işğalçılarını darmadağın etdi. Hunlar yenə xilas oldu. Bundan sonra o üç dəfə döyüşçülərin səma yolu ilə yerə inərək öz xalqını qorudu. Bu sözləri 6-cı əsrdə yaşamış Frank tarixçisi yazmışdır. Hunların qərbə doğru köçünün ümumi nəticələrini qeyd edək. Bu köçlər nəticəsində Hunlar Avrasiyanın təkcə siyasi xəritəsinin və xalqların yaşadıkları əraziləri deyil, həm də siyasi quruluşların dəyişməsinə səbəb oldu. Yeni ictimai münasibətlər, quldarlıq, feodalizm quruluşu ilə əvəz edildi. Qədim türk xalqlarına olan Kimmer gürcü dilində pəhləvan, İskit sözü pəhləvi dilində igid mənasını verdiyi kimi, Hunların adı da almanların və qərb slavyanların dillərində bahadır, igid mənalarında işlənməyə başladı. Hazırda türk xalqları və macarlar Hunların varisləri hesab olunur. Orta əsrlərdə Göyçə gölü Gəlahun adlandırılmışdır. Orta əsrlərdə Hun qalası deyilən hazırda Tovuz rayonu ərazisində Hun dərəsi adlı toponimdə indiyədək qorunub saxlanmışdır.